Salam, hər vaxtınız xeyir. Kanal 13 İnternet Televiziyasının efirində Kamran Mahmudovun təqdimatında aktual verilişinə baxırsınız. Aktual verilişinə. Bugünkü qonağım Rasional İnkişaf Uğrunda Qadınlar Cəmiyyətinin sədri Şəhla İsmaildir. Şəhla xanım, xoş gəlmiş studiyamıza. Bugün sizi bu studiyada görmək çox xoşdur. Şəhla xanımla biz bugün 8 mart Beynəlxalq Qadınlar Günü münasibətilə elə qadınların cəmiyyətdəki rolu barəsində danışacağıq. Elə bu sualdan başlayaq Şəhla xanım. Qadınların cəmiyyətdəki rolu. Qadınlar cəmiyyət üçün kimdir? Təşəkkür edirəm dəvət elədiyiniz üçün. Xoş gəlmisiniz bir daha. Sağ olun. Yeri gəlmişəm, bayramınızı təbrik edirik. Təşəkkür edirəm, çox sağ olun. Qadınlar cəmiyyətinin tam yarıdan da əslində artıq bir böyük hissəsidir və bütün dünyada qadınların təqribi sayı yarıdan çox olduğu üçün hər zaman çox narahatçılıq doğurub ki, niyə görə qadının o yarı-bayarı olan töhfəsi və rolu yetərincə diqqət almayıb. Və bizim cəmiyyəti istisna deyil, təəssüf ki, görürsünüz siz, məni dəvət eləmişsiniz, mən 8 mart bayramı ərəfəsində. Amma əslində 364 gün var və bunu fərqli günlərdə də bu mövzunu qaldırmaq olar. Amma niyə görəsə bu mövzu məhz gündəmdə 8 mart Beynəlxalq Qadınlar Günü ərəfəsində gəlir. Qadınların rolu danılmazdır. Hər bir şeyə, cəmiyyətin istənilən sahəsini biz götürsək, biz görərik ki, əslində, əsl fəhlə qüvvəsi hətta deyərdim, böyük bir töhfə məhz qadınlardan irəli gəlir. Və bizim bir şuarımız var idi, qadınlar töhfəsi hər yerdə, amma görünüşü heç arada olmayan, yəni səlahiyyət yoxdur, amma töhfəsi var. Bu tipli şuarlar əslində bütün dünyaya xas olan bir şuarlardır. Bu, bilmirəm, heç əslində sevindirici haldır və yaxud bəlkə də təskinlik vermək üçün ancaq sevindirici hal ola bilər ki, biz bunu düşünək, amma ümumilikdə götürəndə çox təəssüf edici bir haldır ki, niyə görə qadınlar bəşəriyyətdə bu yerdə, bu məqamda, yəni 21-ci əsrdə hələ də bu problem gündəmdədir. Bəs Azərbaycandakı cəmiyyətdə rolu necədir qadının? Çox böyükdür. Sizcə necədir? Mən suallara cavab vermirəm, mən simvallayıram suallarımı. Çox böyükdür. Yəni, Azərbaycan qadını təhsildə, Azərbaycan qadını səhiyyədə, Azərbaycan qadını siyasətdə, iqtisadiyyatda hər bir yerdə rolu danılmazdır. Amma rəqəmlərə baxsaq, əlaxüsusda əgər biz qadınların hər hansı bir səlahiyyət orqanında olan təmsilçiliyinə baxsaq, iştirakçılığına baxsaq, təəssüf doğrucu bir rəqəmlər görəcəyik. Məsəl üçün, parlamentdə qadınlarımızın sayı çox azdır. Dövlət komitələrinin və deyək ki, rəhbər orqanlarında olan nazirliklərin, nazir qadınlarımız yoxdur. Məsəl üçün, bir dənə ailə qadın və uşaq problemləri üzrə dövlət komitəsi bəli qadındır. Ombudsmanımız düzdür qadındır, amma bir də üstünlük təşkil edən, deyək ki, yaxşı bir rəqəm kimi deyə bilərik ki, bütün icra hakimiyyətlərdə olan mavinlərin sayı hamısı demək olar ki, son illərdə, bəli, bu da artıq bir müəyyən bir bəlli qərara görə verilən bir şeydir, amma icra hakimləri, yəni rəhbərlər birbaşa olaraq gənli kişilər olmaqda qalır. Bir dənə səhv eləmirəmsə, bircə rayonda qadın var. Yəni, təəssüf ki, töhfə ilə rəqəmlər üst-üstə düşmür və səlahiyyət daşıyıcı, yəni o yerdəki qadın səs verə bilər, o yerdəki qadın hər hansı bir fikir yürüdə bilər, o yerdəki qərar verə bilər və əsaslı köklü şəkildə proqramları dəyişə bilər, siyasət haqqında qərar verə bilər. Burada qadınların sayı çox azdır. Amma burada qadınların sayı çox azdır. Amma bu səbəb, belə deyək, bunun səbəbi həm də qadınların özündə deyilmi? Bir qismi bəli, haqlısınız. Qadınlarımız yəni özünə arxayınçılıq hissi yetərincə deyil ki, bütün sahələrdə deyək ki, o axıra qədər getsinlər, karyeralarına yetərincə diqqət yetsinlər. Amma bəzisi də ailədən irəli gələn maniyələrdir. Bəzisi təbiətin ilə özündə qoyulan maniyələrdir ki, qadın hansısa bir müddətdə ailə qurur, ana olur və bu istər-istəməz qadının əlini soyudur, belə deyək ki, müəyyən o imkanlar əldən qaçır və sonra dönüşlə karyeraya çox yüksək bir yerə qayıtmağa hər qadının istəyi də çatmır, iradəsi də çatmır. Yəni, maniyələr çoxudur, amma mən hesab edirəm ki, sözsüz ki, qadınlar istəsələr, mütləq və mütləq istənilən ən yüksək zirviyə gələ bilərlər. Amma bir buna şəffaf bir patolog deyirlər, taban deyirlər. Yəni, belə bir maniyə də var ki, ümumiyyətlə, kişilərin dominantlığı olan bir cəmiyyətdə qadınları sanki bəlli bir həddə qədər icazə verilir getməyə. Ondan sonra artıq qadınlar hansısa bir təkidə, hansısa bir təzyiqə məruz qoyulur. Bu, sözsüz ki, açıq şəkildə hər zaman olmur. Amma müəyyən məsələləri nəzərə alaraq görürsən ki, qadın daha əlverişsiz bir vəziyyətdə sonuçda qalır. Belə hesab edirsiniz ki, kişilər dominantdır cəmiyyətdə. Əlbəttə.
Gəlin razılaşmayaq. Çünki tarix boyu biz görmüşük ki, hətta imperiyaları belə idarə edən kişilərin arxasında bir qadın dayanır və hətta öz fikirlərini yeritməyə çalışır. İlk növbədə həmin o kişini, həmin o kralı və yaxud da ki şahı onun vasitəsilə də imperiyanı idarə edir. Niyə qadınlar özləri üzə çıxmırlar, geridə qalırlar, amma kimlərsə idarə etməyə çalışırlar? Bəlkə səbəb budur. Qəşəng sualdır, çox qəşəng sualdır, amma əslində baxın, hər deyirlər ki, hər bir güclü kişinin arxasında güclü bir qadın dayanır. Bu sözsüz ki, həqiqətdir. Amma hər bir güclü qadının arxasında da elə bir güclü kişi dayanmalıdır ki, onun güc sahibi olmaq və səlahiyyət sahibi olmağı özünə yaraşdıra bilməlidir. Və biz bilirik ki, məsəl üçün deyək ki, qismən bizim mentalitetimizdən irəli gələn, qismən adət-ənənələrimizdən irəli gələn müəyyən maneələr olar ki, qadınlar bəlkə də çox şey yürüdə bilər, ailədə də çox şey eləyə bilər, amma baş olaraq, formal olaraq, hətta üzdə olaraq kişinin öndə olması daha uyğun gəlir bu ənənələrə sanki. Və məsəl üçün, bərabər haqları ola bilər ki, olsun, amma bərabər imkanları olmur əksər vaxtı qadınlarla kişilərin nə onu göstərməyə, nə də onu həyatlarında tətbiq eləməyə. Belə çıxır ki, ilk öncə qadınlar yenə də həmin söhbətin üstündə qayıdıram, özləri maraqlı deyil, yenə arxada dururlar. İdarə etmədə rol alsalar belə kişini önə verməyə çalışırlar. Maraqlı deyil deməzdim. Sadəcə bunun bəzi ənənələr deyir. Bəzən də inanın ki, elə ailə... Niyə qırmırlar bu ənənələr? Bax, məsələ budur da. Niyə qırmırlar? Axı, imkan da, şərait də mümbüt deyil. Yəni, əgər qadın liderliyi hər bir sahədə önə çəkilsə və bu sözdə yox, əməldə baş versə və qadınlar çox sadə bir diskriminasiya növlərinə deyək ki, hələ də məruz qalmaqdadırlar. Yəni, bunlar aradan qaldırılsa, sözsüz ki, tədricən qadın özünü daha güvənli hiss eləyəcək, daha lider hiss eləyəcək ki, müəyyən o zirvəyə qalxa bilsin. Amma inanın ki, bəzən çox aşağı bir bəsit səviyyələrdə qadının qarşısı alınır. Təəssüf ki, bu reallıqdır. Şəhlə xanım, qadınları həm də zərif cinsin nümayəndələri deyirlər. Ancaq son illər biz zorakılıq, belə deyək, kriminal hadisələrində qadınların adının çox tez-tez hallandığını da görürük. Niyə bu vəziyyətə gəlib çıxdı? Yəni, qadınları özündən çıxarıb, bu vəziyyətə gətirib çıxardan hansı səbəblərdir? Bu hallarda sözsüz ki, var və dediyim kimi, başqa ölkələrdə ümumiyyətlə zorakılıq halları Azərbaycanda olduqca yüksəkdir və biz əslində əsl mənzərəni bilmirik. Çünki bunun statistikası aparılmır, aparılan çox fragmentardır, deyək ki, ayrı-ayrı fragmentar araşdırmalar sayəsində müəyyən bir rəqəmlər görürük, amma bu rəqəmlər həqiqətə əks etdirmir. Bilirsiniz, hər iki tərəfli var. Yəni, kişilərin də qadınlara qarşı tətbiq etdiyi zorakılıq olduqca yüksək vəziyyətdədir. Və sözsüz ki, elə hallar var ki, yəni mən bunu anlamağa çalışmaq məqsədi ilə demirəm, amma məntiq yaqın ki, bunu deyil ki, hansısa bir həddə özünü müdafiə mi həddində, balalarını mı müdafiə elədiyi həddində və yaxud sadəcə bir səbir kəsasından daşdığı bir anda görünür qarşılıqlı zorakılıq da yer alır. Biz bunu bəlkə də illər boyu filmlərdən izləmişik. Bizim cəmiyyətdə bu baş verəndə biraz qəribə gəlir ki, Azərbaycan xanımı birdən-birə belə bir zorakı hadisə əl atsın. Amma inanın ki, çox fərqli situasiyalar var. Məsəl üçün, mən 14 ildə qeyri-hökumət təşkilatı Qadın Hüquqları Müdafiə Cəmiyyətində çalışıram. Və siz inanın ki, elə bir müraciətlər bəzən olur ki, onu dinləyərkən belə nə qədər sakit, təbiətli olsam da, mənim içimdə bir hirs qalxır ki, yəni, bu qədər haqsızlıq mümkündürmü bir insanın bir insana elədiyi? Ona görə, yəni bu sözsüz ki, sivil qaydası olardı ki, sadəcə normal ayrılsınlar. Amma bunu heç bir tərəf eləməyəndə və bu hansısa bir həddə çatanda bu istisna deyil. Təəssüfdür. Qadınların hüquqları barəsində danışmaq istəyərdik. Siz araşdırırsınız onların vəziyyətini. Azərbaycanda necə qorunur qadın hüquqları? Qənaət bəxşdirmi? Valla, illər boyu, ümumiyyətlə bizdə mən deyim ki, bizdə bir mənalı olaraq ancaq qadın hüquqları pozuntusunu bir qabartsaq, bəlkə də yanlış yanaşma olardı. Çünki bizim cəmiyyətdə ümumiyyətlə insan hüquqlarının vəziyyəti qənaət bəxş deyil. Yəni, insan hüquqları pis olan bir ölkədə ayrıca qadın hüquqları yaxşı vəziyyətdə ola bilməz. İlk öncə bundan başlayayım. İkinci, onu nəzərə alaq ki, Azərbaycanda qadın hüquqları müdafiəsi ilə məşğul olan bir xeyli qeyri-hökumət təşkilatları var idi. O cümlədən də təqribi 200-ə yaxın qeydiyyatlı-qeydiyyatsız qadın qrupları var idi. Amma heç kəsə sirr deyil ki, son 2 ildə
Azərbaycanda vətəndaş cəmiyyətinin vəziyyəti o qədər çətinləşib ki və deyərdim ki, bərbad bir vəziyyətə gəlib çatıb ki, ümumiyyətlə, qeyri-hükumət təşkilatları demək olar ki, fəaliyyət göstərə bilmir. Və qadın hüquqlarına məşğul olan təşkilatlar, hansı ki, sadəcə onsuz da bir 5%-ni o kütlənin tərkibi idi. Üstəlik də, deyək ki, müəyyən məsələlərə görə hər zaman daha az əlverişli şəraitə malik idi. Bunlara olan zərbə daha da qabarıq şəkildə görsənir. Və qadın hüquqları ilə məşğul olan təşkilatların zəifləməsi nə deməkdir? Bu deməkdir ki, biz auditoriya kütləsinə əvvəlki qədər çıxışımız yoxdur, biz o insanlarla təmasda ola bilmirik, biz onların hallarını araşdıra bilmirik, onlara olan müraciətlərindən doğru dürüst istədiyimiz şəkildə məşğul ola bilmirik və bir çox təşkilatlar hətta deyərdim ki, son 2 ildə daha çox öz məsələlərini, əməliyyat məsələlərindən daha çox məşğul olur. Yəni, özlərini müdafiə eləməyə daha çox çalışır, özləri gündəmdə qalmağa çalışırlar, bağlanmamağa çalışırlar. Çünki burada həm maddi məsələlər önə gəlir, bilirsiniz ki, çətinləşib bir xeyli qanunvericiliyi, müəyyən maliyyə resursların əldə edilməsi ilə. Sözsüz ki, çox böyük bir zərbədir insan hüquqlarına və qadın hüquqları da istisna olmadığı üçün mən deyərdim ki, son 2 ildə Azərbaycanda qadın hüquqlarla bağlı olan vəziyyət xeyli pisləşibdir. Bu anlaşılandır. Misal üçün, insan haqları ilə bağlı olan təşkilatların təzyiqə, təqibə məruz qalması göz önündədir. Yəni, onlar demokratiya və belə deyək, Azərbaycanın imicini əsas götürərək hökumət həmin təşkilatlara bir növ baskı edir ki, Azərbaycanın adını pis yerlərdə hallandırmasınlar. Ancaq qadın məsələlərlə bağlı niyə həmin təşkilatlara belə deyək, baskı etsin ki? O nə ehtiyatlanır? Burada nədən ehtiyatlanır? Bilirsiniz, burada mən deməzdim ki, ayrıcana qadın məsələlərinə məşğul olan təşkilatlara xüsusi bir təpki var. Bu, ümumi prosesdə olan zərbədir. Yəni, qanunvericilik dəyişirsə, hamı üçün dəyişilir. Maniyələr varsa, hamı üçün maniyə var. Rayona çıxış məhduddursa, hamı üçün elədir. Və qadın təşkilatları heç də istisna deyil. Sadəcə, onların seyrəlməsi bir az da gözə çarpır. Ona görə ki, onlar sadəcə həmişə dediyim kimi 5%-dan ümumi qeydə sektorunun 5%-dan aşağı idi olan rəqəm. Və bunun da birdən-birə daha da çökməsi, o çox aydın görsənir. Ən azı bizlər üçün olduqca aydın görsənir. Bugün Azərbaycanda yeganə siyasi məhbus bu vaxta qədər olmayıb. Azərbaycandakı siyasi məhbus ən azından mən bildiyim qədər qadın olsun. Ancaq yeganə siyasi məhbus qadının da var Azərbaycan. Yəni, Xədicə İsmail, tanımış jurnalist, həbsdədir. Bugün sözsüz ki, qadınlardan danışırıqsa və Beynəlxalq Qadınlar Günündə bu barədə söhbət ediriksə, Xədicə İsmaili yada salmamaq olmaz məncə. Həm də bir qədər əvvəl Leyla Yunusun da adı siyasi məhbuslar siyasindir. Ancaq xoşbəxtlikdən bu sevinirici haldır ki, o azadlığa buraxıldı, artıq ev şəraitində, şərti azadlığa buraxılıb ev şəraitindədir. Mən istəyirdim bu məsələlərdə toxunaq. Heç olmasa cəmiyyətdə öz sözünü deməyi bacaran qadınlara yer vermək, yəni onları baskı altında saxlamaqla hökumət cəmiyyətdə nəyə sübut etməyə çalışır sizcə? Bilirsiniz, mən belə deyərdim, əgər biz bərabərlik istəyiriksə, bu bərabərlik hər bir yerdə olmalıdır və bunun yaxşı tərəfləri olduğu kimi pis tərəfləri də olacaq. Təəssüf ki, mən deməzdim ki, Xədicə xanımın və yaxud Leyla xanımın həbs olunması məhz bu bərabərlik bir işarəsi idi. Təəssüf ki, orada tamam fərqli hallar var idi. Amma ümumiyyətlə, haqlısınız. Məsəl üçün, həmin bu iki xanımın həbs olunması Azərbaycanda müəyyən stereotipləri qırdı. Və mən deyərdim, müsbət stereotipləri qırdı. Çünki hər zaman belə düşünülürdü ki, nə də olsa qadınlarla bağlı bu cür sərt qərar verilməz. Amma bu stereotip qırıldı, bu mənfiyə doğru, baxmayaraq ki, bu sanki bərabərlik bir nümunəsi ola bilərdi. Amma biz Azərbaycanıq və sözsüz ki, Azərbaycan xanımı bir simbolik, bir müqəddəs bir imicdir. İstəməzdim ki, bu imic bu dərəcədə təhrif olunsun və biz indi məhz bu məsələni burada danışaq. Mən onu deyə bilərəm ki, həm Xədicə xanımın, həm Leyla xanımın məsələsi tək Azərbaycanda yox, həm də beynəlxalq cəmiyyətdə gündəmdədir. Siz bunu çox qəşəng bilirsiniz, çünki bu bir çox saylı bəyanatlarda və s. onların adları hallanıb. Ələr xüsusda mən sizə qeyd eləmək istəyirəm. Deməli, keçən il 18 fevralda Cenevrada BMT-nin SIDO adlı bir komitəsi var. Bu qadınlara qarşı bütün növ ayrı seçkiliyin ləğv olması ilə bağlı eyni adlı konvensiyanın adına daşıyan bir komitədir. Və Azərbaycan 4 ildə, 95-ci ildən ora üzv olduğu üçün 4 ildən bir müəyyən öhdəlikləri var ki, o komitəyə verməlidir.
edildi və bu öhdəliklər həmin o konvensiyanın burada icrası ilə bağlıdır. Və keçən il artıq təsadüf elədi ki, növbəti hesabat verilməli oldu Azərbaycan tərəfindən 18 fevral 2015-ci il. Və Cenevrədə 23 mütəxəssisdən, müstəqil mütəxəssisdən ibarət SIDO komitəsində Azərbaycan dövləti qarşısında həm Leyla xanımın, o zaman o həbsdə idi, həm Xədicə xanımın məsələsi qoyulmuşdu ki, bunlar hüquq müdafiəçi olaraq və müəyyən sözləri deyərək, müəyyən o deyək ki, nailiyyətləri olan xanımlar kimi niyə görə bununla bağlı Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsi müvafiq addımlar atmayıbdı və cavab bu oldu ki, araşdırma gedir və komitə bunu çox sıx izləyir. Yəni bunu bir nümunə kimi göstərmək istəyirəm ki, düzdür, çox ağır bir müddətdir, çox ağır bir sınaqdır, sözsüz ki. Amma həm Xədicə xanımın, həm Leyla xanımın bu həbsdə olması mənə elə gəlir ki, qarşıda bir xeyli məsələlərə daha yaxşı baxmağa zəmin yaradacaq. Yəni bu addımı atmadan öncə yəqin ki, müəyyən onun fəsadları düşünüləcək. Qadınların cəmiyyətdəki rolunu daha da yaxşılaşdırmaq üçün sizin fikrinizcə hansı addımları atmaq daha yaxşıdır? İlk öncə lazımdır. Həqiqi addımlar atmaq lazımdır. Yəni formal hansısa qanunun qəbulu artıq göstərib özünü ki, əgər o qanun qəbul olunacaqsa və ondan sonra onun fəaliyyət planı olmayacaqsa, onun icrası ilə bağlı bir proqram olmayacaqsa, ona yetərincə büdcə ayrılmayacaqsa, müəyyən o lazımı qurumlar hansı ki, onun icrası ilə məşğul olacaq. Yəni biz deyirik ki, qanun var, icra mexanizmi yoxdur. İcra mexanizminin zəminini yaradan o çərçivə olmayacaqsa, heç bunun olmasından çox olmamağı daha yaxşı. Çünki ən azından onda biz vəkilliyini apara bilərik ki, filan qanun olsaydı, bəlkə də nəsə olardı. Amma indi çox mücərrəd bir formalı bizim vəkilliyimiz ki, sanki qanun var, amma eyni zamanda da yoxa bərabərdir. Hesab edirəm ki, mütləq və mütləq əmələ köklənən, hesablanan addımlar atılmalıdır. Siyasi iradə mütləq olmalıdır buna qarşı. Resurslar ayrılmalıdır, ciddi resurslar. Bir də bilik və bacarıqların artırılması ilə bağlı ciddi addımlar atılmalıdır. Məsəl üçün, bəzi problemlər var ki, dediyim bayaq adı çəkilən o tədbirdə, Azərbaycana növbəti öhdəliklər verilibdir, növbəti 4 il üçün, icrası üçün 2009-cu ilə qədər. Və təsəvvür edin ki, 74 tövsiyədən ibarət bir sənəddir. Və bu mütləq sənəddir, az deyil və 17 sahədədir. 17 müxtəlif sahələrdə narahatçılığını ifadə edibdir bu MTN SIDO komitəsi. Bunların bəziləri, bu tövsiyələrin bəziləri, təəssüf ki, 15 ildən artıq tövsiyə xarakteri daşıyır. Yəni, tövsiyələr paketində qalmaqdadır. Bu o deməkdir ki, onun icrası üçün, yəni nə cür don geyindirir, yetərincə səy göstərilməyib. Çünki bəziləri məhz texniki məsələlərdir. Yəni, məsəl üçün, zorakılığın tamamən aradan qaldırılmasını desək ki, 5 ilə bu mümkündür, bu mümkün deyil. Bunun azalması mümkündür, bunun yaxşı qeydiyyatı mümkündür, buna yaxşı reaksiya vermək imkanların gücləndirilməsi mümkündür. Amma tamamən aradan qaldırılması bu mümkün deyil. Ona görə biz heç bunu iddia da eləmirik ki, bu olsun. Amma bəzi məsələlər məhz texniki məsələlərdir və bunların rekomendasiya sənədində illər boyu qalması məncə çox utanc gətirən bir haldır. Şəhlan, maraqlı bir məsələ var cəmiyyətdə. Bu, bilmirəm, tarix boyda belə olubmu, yoxsa son illərin təcrübəsi bunu bizə belə göstərir. Misal üçün, ictimai nüfuzu olan xanımların sonradan kimlərinsə alət vasitəsinə, çox üzr istəyirəm bu ifadəmə görə, öz siyasətlərini həyata keçirmək üçün bir alət vasitəsinə çevrildiyinin şahidi oluruq. Niyə xanımlar illər boyu qazandıqları bəzən o ictimai nüfuzu hansısa bir vəzifəyə və yaxud pula və yaxud da ki, başqa məqsədlərə satmalı olurlar? Mən bunu bu qədər ümumiləşdirilmiş deməzdim. Mən deməzdim ki, bu hər yerdə baş verir. Təəssüf ki, bu Azərbaycanın çox negativ bir misalıdır. Yəqin siz bunu çox təəssüf ki. Bilirsiniz, bu hal təəssüf ki, var. Və elə bu da o bəzi bayaq mənə bir sual verdiniz ki, qadınların özündən kim onlara mani olur? Bax, elə mani olan həm də bu örnək dırnaq arasında olan örnək nümunələrdir ki, örnəklərdir ki, hansı ki sonradan bir alətə çevrilir, hansı ki sonradan bir fərqli platforma kimi istifadə olunur və s. və ilaxır. Yəni, bu hallar olmasaydı hesab edirəm ki, qat-qat vəziyyətimiz daha yaxşı olardı. Desəm ki, onun izahatını verim, izahatını verə bilmərəm. Deyir, siyasət çirkli məsələdir mi? Bir mübahisəli məsələdir. Siyasət çirklidir, yoxsa çirkli əllərdədir? Mən daha çox düşünürəm ki, siyasət gözəl bir sahə ola bilər, əgər çirkli əllərdə olmasa. Amma təəssüf ki,
reallıq budur. Amma qadın psixologiyasını bilən bir şəxs kimi, qadınlarla işləyən bir yəni ictimai şəxs kimi mən sizin fikirlərinizi öyrənmək bizim üçün maraqlı olardı. Bir daha o sualın son hissəsini təkrarlamaq istəyirəm ki, qadınlar illər boyu misal üçün bayaqdan qınadıq bir xanımları ki, bəzən də özləri sizin dediyiniz kimi maneələrlə rastlaşırlar və yaxud da ki, özlərinin heç həvəsi olmurlar cəmiyyətə çıxmağa. Amma bəziləri də var. Dişi ilə, dırnağı ilə gəlirlər. Hansısa bir nüfuz sahibi olurlar, amma of demədən o nüfuzu birdən-birə yox edirlər. Yəni bunun psixoloji analizini istəyərdim sizdən. Onun yəni onlarla işləyən bir şəxs olaraq. Valla, mənim müşahidələrim, yəni bununla bağlı bir xüsusi araşdırmam olmayıbdır. Amma məsəl üçün müşahidələrim var ki, hər şey görsəndiyi kimi deyil. Bəzi hallarda o sadəcə alətə çevrilir və o tələdən çıxa bilmir sanki. Yəni bunu yenə də ona bir bəraət qazandırmaq üçün demirəm bunu, amma hər şey göründüyü kimi olmaya bilər. İkinci halda da yəni insan övladı sonuçta əldə elədiyi bir şeylərdən imtina eləmək istəmir. Ona görə hansısa bir yerə gəlib çatandan sonra artıq alətə çevrilir. Yəni biznes klassda oturan bir şəxs ekonomi klassa təkrar keçə bilmir. Təəssüf ki, məhz bu insan psixologiyasından istifadə eləyərkən yəqin ki, onlarla oyuncaq kimi oynayırlar, bilmirəm. Belə çıxır ki, yenə deyirəm, bu çox ağrıdıcı və xoşa gəlməz hallardır. Biz qadınlarla istəyərdik ki, çox xoş şeylərdir, amma çox təəssüf ki, bugünün reallıqlarından biri də budur. Yəni, qadınları nə formada deyə biləcəyimi, izah edə biləcəyimi, yəni düzgün izah edə biləcəyimi bilmirəm. Qadınları o ictimai nüfuzu olan qadınlardan həm də ona görə istifadə edirlər ki, nəinki o qadınların öz ictimai nüfuzuna ləkə gətirirlər, həm də bir başqaları daha nüfuz qazanırlar. Cəmiyyətimizdə biz bunun tez-tez şahidi oluruq. Yəni, yaltaqlar ordusu yaradılır. Doğrudur. Bu cəmiyyətin bugünkü gündə meyarı budur. Yəni, yaltaqlıq olmayan yerdə irəli getmək mümkün deyil və bu artıq normaya çevrilib. Normadan, yəni bunu etməyən insanlar normadan kənar kimi baxılır və dominantlıq təşkil edən, təəssüf ki, o dediyiniz xoşa gəlməz meyarlara cavab verən insanlardır. Bu həm kişilərdə, həm qadınlarda da əslində. Sadəcə qadınlarda görünür, daha qabarıq ona görə görsənir ki, qadınlar həm də sayda azdılar və dərhal diqqət orada olur. Məsələn, hesab eləyirəm ki, əgər bərabər şərait yaradılsa və qadınlar həqiqətən hər bir sahədən irəli gedə bilsə, biz sizə fərqli nümunələr də göstərə bilərik. Prinsipial xanımlar da göstərə bilərik. İşinə hörmət eləyən, şəxsiyyətinə hörmət eləyən, sabahki gününü düşünən, övladının soyadına ləkə gətirmək istəməyən qadınlar da sözsüz götürə bilərik. Amma dediyim kimi, biz qadınların vəziyyətini cəmiyyətin vəziyyətindən ayrı heç cür tuta bilmərik bu ölkədə. Cəmiyyət hansı haldadırsa, qadınlarımız elə o haldadır. Cəmiyyətə və qadınlarımıza mesajınızı bilmək maraqlı olardı məhz bugünü. Valla, bugünkü gündə çox böyük ali ideyalardan sözsüz ki, yapışmaq olar. Yəni, bunu heç kəs qarşımıza belə bir maniyə qoymur, ən azından fikirlərimizdə, xəyallarımızda. Amma məncə, asan bir şeylərdən başlamalıyıq. Yəni, ən azından ailələrdə bunu tək analara yox, həm də atalarımıza, yəni kişilərimizə müraciət edərdim ki, qız övladlarının inkişafı ilə bağlı əlindən gələni eləsinlər. İlk öncə 3 dənə sütun var ki, o sütunu imkan versinlər, qız övladları yaşasın. 3 dənə seçimi eləsin. Bu seçimin biri təhsildir. Bəli. Yəni, mütləq və mütləq təhsil alsın. Minimumdan maksimuma qədər. Nə qədər yüksəyə olsa, bir o qədər o qızın, gələcəkdə xanımın bu cəmiyyətdə başarılı bir uğurlu bir qadına çevrilməsi daha şansını artırır. Cəmiyyətin onu qəbul etməsi. Əlbəttə. Çox rahat qəbul edir o xanımlar. Tamamilə doğrudur. Məsələ, elə bəzən deyirlər ki, mən istəyirdim, amma qızım istəmədi oxusun. Amma o qızın qərarı idi mi, biz bilmirik. Yəni, tamam, istəmirsə, qoy oxumasın. Amma qoy, bu onun öz qərarı olsun. İkinci sütun odur ki, qız mütləq ailə həyatı qurmaqla bağlı qərarı yenə də özü verməlidir. Qursun mu, qurmasın mı, nə vaxtı qursun, təhsildən sonra, təhsildən əvvəl. Yəni, bu ailə həyatına, nigahla bağlı da qərarlar yaxşı olar ki, qızın özündə olsun. Sözsüz ki, Azərbaycan ailəsi, yəni burada sərbəstliklə, belə deyək, müstəqilliyin bir incə həddi var. Yəni, biz sözsüz ki, müəyyən o ailə ritualarına da riayət eləməklə yaxşı olar ki, qızın könlü olduğu bir vəziyyətdə, vaxtda və kəsə o qız razılığını versin. Olarsa, onun bu cəmiyyətdə qalmağı, sui-qəstlərin azalması, zorakılıq hallarının azalması bir xeyli azalmış olar. Və
Ve üçüncü sütun onun işlə bağlı olan qərarıdır. Yəni burada da çox önəmlidir ki, işləmək istəmirsə, evdə xanım olmaq istəyirsə çox gözəl, amma bu yenə də qoy onun öz qərarı olsun. Bu üç dənə bünövrə prinsipdən biz yapışsaq, ən azı bunu eləməyə çalışsaq, ən azı bir neçə ildən sonra biz bunun bəhrəsini görəcəyik. Azərbaycanda bugünkü gündə ən böyük kriz mən deyərdim, məhz bu təhsillə bağlı yaşanır. Əsasən də bu Bakıda o qədər də görsənmir, amma rayonlarda bu çox qabarıq şəkildə görsənir. Və bunu iqtisadi məsələ ilə də bağlayırlar, bunu deyək ki, insanların cahilliyi ilə də bağlayırlar. Yəni bunu heç təhlili biraz mürəkkəbdir deyərdim, amma yenə də təhsil olan yerdə müəyyən illərdən sonra qadın özü bir çox həyatının qərarlarına qərar verə bilir. Amma bir məsələ var Şəhri xanım, dediklərinizlə tamamilə demək olar ki, razılaşmaq olar, amma bəzən qadınlar özləri təşəbbüs göstərmirlər bunu, bilmirəm. O tərbiyədən irəli gəlir, yoxsa bayaq dediyimiz ənənələrdən irəli gəlir. 9-cu sinifdə oxuyan biz qız uşağından soruşduqda ki, planın nədir misal üçün? Onlar deyirlər ki, mən ailə həyatı quracaq. Və 11-ci sinifi bitirər, bitirməz və yaxud da daha tez bir riskli erkən nigahlar da Azərbaycan cəmiyyətinin bir problemlərindən biridir. Ailə həyatı qurmağa daha çox üstünlük verirlər və onlar gedirlər. Yəni, ailə həyatı qurmaq istəyən uşağın qarşısında valideyn nə edə bilər? Sabirin onun qarşısını kəsib, sən mütləq oxumalısan desən, valideyn desə, onda qız uşağı qoşulub qaça bilər və yaxud da ki, yəni öz məqsədlər və yaxud pis yola düşə bilər. Bu məsələlər də var ki, yəni bu da cəmiyyətimizin problemlərindəndir, amma mənə elə gəlir ki, daha çox maarifləndirmə aparılmalıdır, əsasən regionlarda. Bir mənalı olaraq, mütləq, əlbəttə, fəsadlar haqqında məlumatlı olmalıdır. Fəsadlar həm fiziki, həm psixoloji, həm maddi, həm iqtisadi, yəni bütün fəsadlar barədə mütləq xəbərdar olmalıdır. Müəyyən yaşdan sonra, məsəl üçün, ancaq ana olmağının, deyək ki, üstünlükləri barədə danışılmalıdır. Bunu ilk öncə əlbəttə valideyn bilməlidir. Amma gəlin etiraf eləyək ki, rayonlarda heç valideynlər bəzən bu fəsadlar haqqında xəbərləri yoxdur. Və onların məsəl üçün arqumentləri arasındakı istəyirəm tez bir tərəfə çıxardım uşağımı, birdən toyunu görmərəm, birdən nəvə görmərəm, arxayın olun və s. dediyində məntiq var. Amma o elə olan halda məktəb nəyə lazımdır? Cəmiyyət nəyə lazımdır? Bələdiyyə nəyə lazımdır? Deyək ki, daha ali orqanlar nəyə lazımdır? Niyə bizim televiziyamızla yetərincə vaxt ayırmır bu kimi maarifləndirmə proqramları? Məsəl üçün, mən çox təəssüf edirəm ki, efirin çox qiymətli vaxtının hissəsi əyləncəli proqramlara gedir. Qadın saadı deyəndə ancaq bərbərlə, mətbəx, ancaq bunlara gedir. Niyə görə qadın saadı məzmunlu, mövzulu, maraqlı belə mövzulara niyə vaxt ayırmır? Bu çox təəssüf edici bir haldır, həqiqətən təəssüf edici haldır. Hesab edirəm ki, bu boşluğu doldura bilsək, bir xeyli şeyin qarşısını ala bilərik. Cəmiyyətin üçüncü sütunu ilə bağlı dediyiniz məsələ ilə də bəzən yenə də qadınlar özləri bu məsələdə laqeyd yanaşırlar bu məsələyə. Yəqin ki, siz də, mən özüm də universitet oxuyanda bizim də tələbə yoldaşlarımız olub, sizin də tələbə rəfiqələriniz olub xanımlardan ibarət. Amma bugünlərim üzdə olan cəmi 1-2 nəfər var. Ümumiyyətlə, sizin tələbə yoldaşlarınız daha açıq demək olar. Yəni, artıq siz tanınırsınız, sizi bir çox adamlar tanıyır, amma onlar demək olar ki, biz bilmirik, yəni tanımırıq onları. Yəni, qadınlar özləri təşəbbüs göstərmirlər. İşləmək istəmirəm, ərim qazanıb gətirəcək, işləyəcəm, yəni evdə oturacam, uşaqlarıma baxacam. Yəni, bu problem də var bizim cəmiyyətimizdə. Tam da elə deyil. Bilirsiniz, məsəl üçün, öz üzərində işləyən, məsələ, hətta analıq məzuniyyətində müəyyən deyək ki, öz üzərində işləyən xanımlar var. Amma gəlin, reallığa baxaq. Qadının getdiyi məvacib, hər hansı bir işə gedəndə, o məvacib yetərincə yüksək deyim ki, onu cəlb eləsin. Yəni, əgər qadın ailə analıq məzuniyyətinə çıxıbsa və oradan qayıdandan sonra o övladını harasa qoymalıdır. Uşaq bağçaları təəssüf ki, səviyyəsi yaxşı vəziyyətdə deyil. Özəl bağçalar, yəni dövlət bağçalarının vəziyyəti o qədər də yaxşı deyil. Özəl bağçaların vəziyyəti bəlkə onlardan bir pillə yuxarıdır, amma ödənişi o qədər yüksəkdir ki, qadın sadəcə dəyməz ondan ötürü, deyək ki, baxçaya ötürsün və yaxud da deyək ki, dayə tutsun fərdi olaraq və onun alacağı məvacı bir xeyli ondan yüksək olmalıdır ki, ona maraqlı olsun, maddi cəhətdən maraqlı olsun və dəysin ona gedməyə. Bu, ən böyük maneələrdən biridir. İkincisi də budur ki, daima çevik bir dünyada yaşayırıq biz. Yəni, dünən gündəmdə olan bir mövzu bugün gündəmdə deyil artıq. Və bu şərait yaradılmalıdır ki, qadın müəyyən analıq müddətindən sonra, məzuniyyətindən sonra bir inteqrasiya dövrü keçsin. Amma təəssüf ki, bizim işə götürənlər bu
şəraiti yaratmırlar. Hətta bir qadın təşkilatı olaraq mən sizə deyim ki, məsələn, dəfələrlə qadınlar bizə müraciət edib və bizdə illər boyu analıq məktəbi gedib. Azərbaycanda ilk analıq məktəblərindən biri gedibdi və bizdə ayrıcana məs analıq məzuniyyəti ilə bağlı ayrıcana bir dərs var idi. Orada hər zaman hüquqşünasla məsləhət edilən mövzulardan biri o idi ki, işə gedərkən bizi ilə bir yazılmamış qayda sanki razılaşdırırdılar ki, növbəti 3 ildə mi, 5 ildə mi övlad sahibi olmayacaqsan. Yəni tamamilə qanunvericiliyə zidd bir şeydir. Və hamilə qadını ümumiyyətlə işə götürmək yoxdur, təzə işə götürmək yoxdur. Və daha sonra da, məsəl üçün, balaca uşaqlı olan, məsəl üçün, deyək ki, hətta olub artıq məzuniyyətdən də qayıdıb, amma balaca uşağı var, 1-mi, 2-mi dəxli yoxdur, onu da götürməyə tərəddüd edirlər. Çünki düşünürlər ki, bu uşaq xırdadırsa, mütləq bunun xəstələnməyi olacaq, icazələri olacaq, bəli, bəli. Yəni, bu kimi məsələlər sözsüz ki, qadını həm həvəsdən salır, həm də eyni zamanda düşünür ki, yəni, bir müddət bəlkə həqiqətən mən ancaq fikrimi övlad darva edim. Yəni, deyirsiniz ki, hər qadın buna getmir, çox iradəli qadın olmalıdır ki, bunu istər bütün bu məsələləri nəzərə alaraq bunu bir tərəfə qoysun və kariyerə dalıca getsin. Bəzən gedirlər, bir müddətdən sonra qayıdırlar, amma bir xeyli itirilmiş imkanlar olur. Təşəkkür bildirəm Şəhlə xanım. Studiyamıza gəldiyiniz üçün, bu əziz gündə öz fikirlərinizi bölüşdüyünüz üçün bir daha sizi Beynəlxalq Qadınlar Günü münasibəti ilə təbrik edirik. Qonağımız Rasional İnkişaf Uğrunda Qadınlar Cəmiyyətinin sədri Şəhlə İsmail idi. Biz qadının cəmiyyətdəki rolu mövzusunda danışırdıq. Elə bizə baxan qadın tamaşaçılarımız da bu bayram münasibəti ilə Kanal 13 televiziyası adından təbrik edirik. Növbəti görüşlərə dək salamat qalın.